Mən ehtiyatda olan xüsusi təyinatlı qüvvələr mənsubu Allah verdiyim xəyal Namıq oğlu. 1998-ci il mart ayının 20-sində Cəlləbat şəhərində anadan olmuşam. Ali təhsilliyəm. 2019-2021-ci illərdə öz xidməti dövrümü xüsusi təyinatlı qüvvələrin en sayılı xüsusi əməliyyat briqadasında keçirmişəm. Vətən müharibəsi öncə düşmən növbət təxribatının qarşısını qətiyyətlə alınmasının ardından Cənab Ali Başkomandanın verdiyi əks-hücum əməliyyatı ilə başladı. Mən də tabiçiliyində olduğum briqada ilə birlikdə ilk öncə döyüşlərə sentyabr ayının 27-si Murovdağ istiqamətindən başladıq. Burada 2 gün ərzində biz bir sıra strateji yüksəklikləri əldə etdik və yuxarı komandanlığın göstərişinə əsasən digər Azərbaycan bölmələrinə təhvil verərək döyüş əməliyyatlarını Cəbrayıl və Füzuli istiqamətində davam elətdirmək üçün geriyə çəkildik. Ohanyan səddi keçildi və bu səddi keçilməyin ardından güclü istehkam maneələrini keçərək bir sıra yaşayış məntəqələrini, ardınca da Cəbrayıl şəhərini işğaldan azad etməyi bacardıq. Növbəti tapşırığımız Hadrut istiqamətində oldu. Hadrut strateji cəhətdən yüksək dağ silsiləsi ilə əhatə olunmuş bir yaşayış məntəqəsi idi və düşmənin həddindən artıq çox, bizdən 3-4 dəfə çox canlı qüvvəsi orada yaşayış məntəqəsini müdafiə edirdi. Buna baxmayaraq biz Hadrut yaşayış məntəqəsini işğaldan azad etməyi bacardıq. Hadrut yaşayış məntəqəsində şəhidlərimiz, itkilərimiz oldu. Biz Hadrut qələbəsi ilə zəfərin çox da uzaq olmayacağını bildirirdik. Bizim növbəti tapşırığımız Xocavənd istiqamətində tuğ yaşayış məntəqələrini düşməndən azad etmək idi. Vətən müharibəsinin itkilərsiz təsəvvür eləmək mümkün deyil idi. Bilirdik ki, bizim itkilərimiz olacaq. Murovdağ istiqamətində bizim hərbi hissənin ilk şəhidi Sariyev Xəzri xüsusi təyinatların ilk şəhidi oldu. Onun ardınca bir sıra şəhidlərimiz oldu. Hüseynov Pəncəli, Əhsədov Ruslan, Şahbazov Kənan, Məmmədov Kənan. Bu şəhidlərin arasında bizim Vətən müharibəsi qəhrəmanı Abdullayev Rəşad da var idi. Murovdağ istiqamətində tapşırıqları yekunlaşdırandan sonra Cəbrayıl Füzuli istiqamətində tapşırıqlarda da bizim itkilərimiz oldu. Baş leytinant İsmailov Aslan, kapitan Müsübov Veysəl Vətən müharibəsi qəhrəmanı, baş leytinant Bədəlov Vali Vətən müharibəsi qəhrəmanı, Allah onları rəhmət eləsin. Hadrut strateji cəhətdən yüksək dağ silsilələri ilə əhatə olunmuş yaşayış məntəqəsi idi. Ərazinin relyefi çox çətin idi və düşmən sadəcə bizdən qat-qat çox şəxsiyyətlə müdafiə olunurdu. Düşmən bizim Hadrut yaşayış məntəqəsini işğaldan azad edəcəyimizi ağlına belə gətirə bilməzdi. Hadrut yaşayış məntəqəsi bir sıra yüksəkliklər düşməndən azad edildikdən sonra təmizlik işləri aparıldı. Şəhidlərimiz oldu. Xankişev Mədəd, baş leytenant Abbaslı Arif kimi. Hadrut zəfərindən sonra bizim növbəti qələbəmiz Tuğ yaşayış məntəqəsini işğaldan azad etmək idi. Xocavənd rayonu Tuğ kəndi. Tuğ yaşayış məntəqəsinə gedəndə orada şiddətli döyüşlər getdi və döyüşlər nəticəsində şəhid verdi. Qarayev Təhmasib, Mirzəliyev Aqil, Nağıyev Yusif, Şərifov Mirnağı. Tuğ və Şuşa arasında yerləşən bir sıra yaşayış məntəqələrini düşməndən azad etməyə başladıq. Çanaqçı kəndin üstündə gedən yüksəklik uğrunda gedən döyüşlərdə orada da bir sıra qəhrəmanlarımız şəhid oldu. Baş leytenant Hüseynlə Əmrah. Azərbaycanın qələbəsi təkcə xüsusi təyinatlılardan deyil, bütün Azərbaycan ordusunun qələbəsi idi. Xüsusi təyinatlılarla yanaşı digər bölmələrimiz də bizim fəaliyyətləri icra edirdilər. Rabitə vasitəsilə və yaxud bizə çatdırılan təminat gətirən yoldaşlarımızın vasitəsilə biz işğaldan azad olunmuş torpaqlarımızın xəbərini işlədik. Verdiyimiz itkilər bizi növbəti tapşırıqlarda daha da çox qisas almağımıza bizim dəlalət edirdi. Biz növbəti tapşırıqlara daha da güclə hazırlaşırdıq, çünki itkilərimiz olurdu. Tuğ yaşayış məntəqəsinin ardından Çanaqçı yaşayış məntəqəsi, onun ardından
bütün istiqamətlər artıq Şuşaya yönlənmişdi və biz havadan və qurudan Şuşanın kəşfiyyatını aparırdıq. Və nəhayət yuxarı komandanlığın əmrinə əsasən noyabr ayının 3-ü axşam saat 6-da gəldi bizə komanda və Şuşaya doğru hərəkət eləməyə başladıq. Gecə sıx meşəli ilə hərəkət edirdi və bacardığımız qədər düşmənlə təmasa, Şuşaya çatana qədər düşmənlə təmasa girməməli idi. Çünki tapşırıq bu istiqamətdə idi. Ərazinin relyefi çətin olmasına baxmayaraq, hətta meşə yanırdı, alovların arasından keçdik və ayın 4-ü səhər hava açılmana az qalmış Şuşanın Laçın tərəfi istiqamətində Laçın koridoruna çatdıq. Birinci təmas da orada oldu və düşmənin orada mövqeydə olan şəxsiyyəti məhv olundu. Bizim tapşırığımız Şuşa, Laçın və Xankəndi yollarının tutulmağı idi. Çünki düşmənin orada olan canlı qüvvəsinə Xankəndidən və yaxud Laçın istiqamətindən sursat, canlı qüvvə və yaxud təminatın gəlməsinin qarşısını almaq idi. İlk öncə Laçın istiqamətindən Şuşa Laçın yolunu bağladıq. Orada blokpostlar quraraq dağlıqla İsa bulağının üstü ilə Şuşa Xankəndi yolunu tutduq. Sonra Şuşa şəhərinin içində təmizlik işlərinə başladıq. Şuşada təkcə biz deyil, təbiət də bizlə yanaşı vuruşurdu. Hər hansı bir tapşırıq icra etməsi üçün məhdud görmə şəraitində maksimum dərəcədə yaralanmağı bacarmalısan. Babalarımızın bizim üçün tikib qoyduğu o Şuşa qalaları bizi Şuşikənd Şuşa, Muxtarkənd Şuşa, Daşaltı Şuşa, Xankəndi Şuşa istiqamətindən gələn artilleriya atışlarından qorudu. Ay maşallah, Şuşada Şuşa qalası. Şuşada bayrağı sancdıq. Azərbaycan Respublikasının dövlət himni oxundu. Şuşamızda Azərbaycan bayrağı dalğalanır. Sağ olsun komandirlər, sağ olsun şəxsiyyətimiz. Atdıq şərəfsizlərin bayrağını yerə və budur. Şuşa artıq Azərbaycanındır. Şuşada da bizim itkilərimiz oldu. Dünya Maliyev, Ceyhun, Nağıyev anarın adını qeyd eləmək istəyirəm. Onlar bizim qəhrəmanlarımızdı. Biz döyüşlərə qatılanda ailəmizin bizə verdiyi tərbiyədə də, bizim dinimizdə də, bizim konstitusiyamızda da, hətta himnimizin sözlərindən də biz lazım olarsa bu vətənin naminə can verməyə cümlə hazırıq və qan tökməyə cümlə qadırıq. Öz diqqətini üstümüzdə hiss eləyirik. Dövlət dəyərləndirir, lazımi bütün tədbirlər görülür. İstər maddi, istər mənəvi, dövlətin bütün qayğısını öz üzərimizdə hiss eləyirik. Hal-hazırda Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dost İş Mərkəzində, Əmək Haqqı Şöbəsində mütəxəssis vəzifəsində çalışıram. Harda olmağımızdan, tutduğumuz vəzifədən asılı olmayaraq, hər zaman əldə silah götürüb vətənin keşiyində durmağa hazırıq. Bizə hər yer vətəndir. Mən hal-hazırda arxa cəbhədə öz xidmətimi davam elətdirirəm. Lazım olarsa yenə əldə silah, onun xəttə xidmətimi davam elətdirməyə özümə borc bilirəm. Bizim dirimiz əsgərdir, ölümüz şəhiddir.